Hər vaxtınız xeyir. İrşad Elektroniksin növbəti video icmalında xoş gördük hər birinizi. Telefonlarını dəyişmək istəyənlərin diqqətinə. Bugün Honor brendinin 9X Lite modelinin icmalını edəcəyik. İlk olaraq qutunu açmaqla başlayaq. İçərisində Honor 9X Lite bir kutu çıxır. Kutunun içərisində olanlar istifadə kitabçaları. Simportları açmaq üçün iynə. Şəffaf silikon arxalıq, 5 volt 2 amper olan şarj aləti başlığı və USB-si də mikro USB-dir. Hər hansı bir qulaqçığı yoxdur. Telefon kutudan çıxartdığımız zaman üzərində artıq şəffaf örtüyün olduğunu görürük və bu şəffaf örtüyü qoruyucu olmasa da istifadəçilərin bir müddət işinə yaramış olacaq. Telefonun dizaynı ilə başlasaq, Honor 9X Lite seriyasında bu dəfə alüminium çərçivədən və ön və arxa hissəsində şüşədən istifadə edib. Ölçülərinə gəldikdə hündürlüyü 160,4 mm, eni 76,6, qalınlığı isə 7,8 mm-dir. Çəkisi 188 qramdır. Ön hissəsinin 84,4%-ni display təşkil edir. Ekran ölçüsü 6,5 cm, IPS LCD Full HD Plus-dur. 2340x1080 sıxlığa malikdir. Ekran tipi 16 milyon rəng çalarını özündə ehtiva edir. İki rəngdə istehsal edilib, qara və yaşıl-mavi rəngin qarışığı olan zümrüd rəngində. Telefonun sağ tərəfində yandırıb söndürmək üçün düymə, səs gücləndirməyi idarə etmək üçün düymə, alt hissəsində mikro USB port, 3,5 mm-lik qulaqçıq girişi və dinamik mövcuddur. Kamera mikrofonu üst tərəfdə yerləşir. Sol tərəfdə isə SIM slot yeri var. Honor 9X Lite eyni zamanda 2 SIM kart və 1 yaddaş kartını dəstəkləyə bilir. Beləliklə, siz telefonun yaddaşını 512 GB-a qədər artıra bilərsiniz. Telefonun öz yaddaşına gəldikdə isə 4 GB RAM və 128 GB daxili yaddaşa malikdir. Honor 9X Lite 3750 mAh enerji tutumlu batareyanı dəstəkləyir. Əməliyyat sistemi Android 9 EMUI 9.1 versiyası ilə çalışır. Prosesor tipi Kirin 710, ölçüsü isə 12 nanometrdir, nüvə sayı 8-dir. Grafik prosesor isə Mali G51 MP4-dür. Honor 9X Lite-ın kamera imkanlarına gəldikdə, əsas kamerası 48 megapikseldir, diafragması isə 1,8-dir, dərinlik kamerası isə 2 megapikseldir və diafragması da 2,4-dür. Selfie kamerasına gəldikdə 8 megapiksel, 2 diafragmadır və selfie kamerası 9X-dən fərqli olaraq hər hansı bir çıxıntı ilə yox və damla şəkildə yox, məhz 4 bucaqlı şəkildə ekranda yerləşdirilibdir. Video imkanlarına gəldikdə Full HD çəkir. Bu model telefonlarda barmaq izi skaneri arxada yerləşir, üz tanıma skaneri də mövcuddur. Honor 9X Lite-ı fərqləndirən əsas cəhətlərdən biri NFC texnologiyasını dəstəkləməsidir. Yəni siz mobil telefon vasitəsilə istənilən terminalda NFC-ni dəstəkləyən terminalda ödənişinizi reallaşdıra bilərsiniz. NFC texnologiyası haqqında məlumat əldə etmək istəyirsinizsə, İrşad Elektroniksin həm Facebook, həm də YouTube səhifəsində videonu izləyə bilərsiniz. Honor 9X Lite mobil telefonlarını əldə etmək istəyirsinizsə, İrşad Elektroniksin mağazalarına yaxınlaşa və yaxud da irshadelektroniks.az saytına daxil olaraq bir kliklə sifariş edə bilərsiniz. Ətraflı məlumat əldə etmək üçün ulduz 0171 telefon nömrəsi də xidmətinizdədir. Növbəti icmala qədər hələlik.